Güzeller azdır. Oysa oldu. Sen sevriyle. Ben seni evlendirerim. Bak kardeşim. Her gün gelirsen sen. Onda bizi de özünle kal. Yoksa ayrılığı döze bilmerek. Ben zeliş gülüş, ayağım.
gelir. Özü ceyran balası bizi kumara yine gelir. Özü ceyran balası bizi kumara yine gelir. Kaderinden ay gelin, her yaderinden ay gelin. Kaderinden ay gelin, her yaderinden ay gelin. Gedelem Gülistan'a senin evinden ay gelin. Gedelem Gülistan'a senin elinden ay gelin. Aşık kardeş, o dediğin Tiflis şehri buradır. Sen bura hoş gelmişsin, sefa getirmişsin. Uzaktan gelen okşuyorsan, belki konağımız olasın. Bəli, Təbriz'den gelirler. Təbriz? Adam. Eşittiniz. Təbriz'den? Aşık, dediniz Təbriz'den gelirsiniz. Aşık sizden çok çok xahiş edin. Rica edin aşık. O Təbriz'i bizim için bir məth eləyəsən. Ay Təbriz'in adını eşitmişik. Hele yüzünü görmemişik aşık. Ne inersin ay Mahmut? Eylem tarif eylesin. Eylesin eylesin. Ay Mahmut. Ay Mahmut. Buyur. Ne de doğru. Ay o Mehdiz adı ne bilir? Evet. Ey yine ben aşık veli etti. Bak bu başka mesele. Veli. Ay veli. Bir de. Ha? Ha, danışma gülmeli gülmeli. Koy görək meteliyet bilir. Buyur, ya bilmir. Buyur. Sonra meydan sənindir de. Buyur aşık. Baş usta. Başınız olsun. O yeneler gelin size söylerim. Açılır baharda gülü Təbriz'i. Açılır baharda gülü Təbriz'i. Çarşısı pazarı yolu Təbriz'i, çarşısı pazarı yolu Təbriz'i. Toyda bayramlar da atlas giyerler, bozulmaz yaşını yolu Təbriz'i, bozulmaz yaşını yolu Təbriz'i. İçinde eleşen kandıyor paşadır. Sağ ol aşkım. Var ol aşkım. Güzel. Sağ ol, sağ ol. Ben okuyanda canınızı azar almıştır. Hiç birinize sağ ol değil mi? Ne işi be oğlum? Ay kız. Aşık sen fikir verme, benim bizim çayxananın oxuyanıdır. Daim de gel burada oxuyur. De görüm sen axı bu kadar yolu bura seni getiren səbəb nədir? Axı sen o səbəbdən danışmadın aşık. Aşkın dərgahına yalca dediler ya.
Sarhoş bir gecede buta verdiler. Elim yar eline çata dedi. Koca kızı şahsenem isterim. Aşık, demeli seni bura getiren sebep koca kızı şahsenem deyle değil mi? Aşık, sözün doğrusu ben tanıyabilmedim. Ancak deyirəm sənə bir dost məsləhəti verim. Sən bəlkə qapı-qapı düşüb onu axtarasan, ayrı da bir əlaş yoxdur. Mən də dostlara, tanışlara, hamısına xəbər eləyərəm, inşallah tapılaraq. Bir sən üçün eldən elə mən gəldim. Bu qəribələrde yaxdı yar məni. Həsrətin oduna yandım kül oldum. Qara gözlüm nə haldayam gör məni. Yeah.
saldım yine çeşmanım tar oldu cihan yanmağa cismini hana dar dünya ben kendim kimi bir an olasam tez yetim
aşık sana, aşıkım ben. Sana. Garip. Hoşuma gelir, yaxşı olandı. Ancak kız deyəsən bir balaca canına hoş deyirdi. Gerek gözləyək. Bu doğru sözdür. Yəqin gözləmək lazımdır. Bəli, ya Allah xeyrimizi versin. Sağ ol. Sağ ol. Gülala. Ayşe. Şahvələdə deyilən heç ürəyini qısmasın. Ey, kız onunkudur. Deyirəm ki, hara tələsirəm. Bəlkə mənim kızıma elə Şahvələddən də dövlətli bir adam elçi düşdü. Elə deyilmi? Deməli keçər səfər. Çox gözəl, Təbriz gözəl şəhərdir. Oğlunuzun sənəti, adı, nə işlə məşğuldu oğlunuz? Oğlumun adı Rəsul, sənəti isə aşıqlıqdır. Nədir bacı? Aşıqlıqdır. Sənətə bax, aşıq, aşıq. Sən belə, sən. Mən gözləyirdim ki, mənim qızıma Şahvələddən də dövlətli bir adam elçi düşəcək. Sən deməyinən bazarın aşağı axırda mənim qızıma elçi göndərəcəymiş. Nə cavab vermə, bunlara cəhənnəm olub gitsən. Eləmi? Deməli, belədir də bacılar. Hər bir elin, obanın
Özünə görə bir adət ənənəsi var, elə deyilmi? Əlbəttə elədir. Bizim də elin obanın özünə görə bir adət ənənəsi var. Yəni ki, bir şəxsin ki, 40 kisə qızılı olmasa, bizlər də ona qız verməzlər. Belə qalı varsa, gəlsin qız onunki, elə deyilmi? Sən öləsən, aşıqsan, get sazını çal da, mən gərək Şahvələdə xəbər göndərim, gəlib qız aparsın. Sən öl bu aşıqlardan, mən çox Çünki atan səni mənə vermək üçün 40 kisə qızıl istəyir. Bəs, getsən nə vaxt gələrsən? Bu əhdi peymanı and olsun ki, 7 ildən uzun sürməz.
Bildin mi? Mənim əlimdən qərib qutara bilər, qəribi parça-parça elədim. Ah, bəs sübut? Bu da onun qanlı köynəyi. Ah. Halaldır sənə verdiyim o pullar. Halaldır ana südü kimi. Bəs yaxşı, de görüm necə edək ki, şəxsənə bu qanlı köynəyi görsün və həqiqətən inansın ki, qərib ölmüşdür. Sən ged evə, gözdə qulaqda ol. Səhər açılsın, mən çatdırıram. Get, yaxşı. Doğrudur. Şahvelet belə biraz pul verib göndərdi ki, gedim qəribi tapıb öldürüm. Mən də o dağ sənin, bu dərə mənim, o şəhər sənin, bu kənd mənim. Qərib əlimi keçmədi ki, keçmədi. Əşi, Allah bilir, harada başım batırıblar. Mən də səli boş gəlməmişəm. Fürsəti fövtə verməyib yol kənarından bir uzun qulaq tapdım. Və bıçağımı çıxarıb uzun qulağın uzun qulaqlarını tər xiyar kimi tən ortadan böldüm. Sonra köynəyimi çıxarıb onun qanına bulaşdırdım ki, həm şax sənə minansın, həm şax vələdin yanda başım ucu olsun, həm də ki, pullar əldən çıxmasın. Gedin bir yerdə gizlənim, səhər açılsın, gəllə. Şahsələr kimdir? Kimdir? Xəbər gətirmişəm, xəbər. Biz yoldaşlarımızla gəlirdik. Qərib də bizlə gəlirdi. Birdən quldurlar üstümüzə töküldülər. Mən yoldaşlarımla qaçıb canımı qurtardım. O azdı quldurlar. O vəhşi quldurlar qəribi parça-parça elədilər. Bu da onun qanlı köyünü. Can qardaş! Thank you.
gelsin. Meydana, bu meydana.
gəlib. Doğrudan da aşıqlığa layiqsən. Paşa, həqiqətdə aşıq qərib sizin huzurunuzda lütf-i mərhəmətə layiqdir. Afərin aşıq qərib. Paşam, bir nəfər şəxs təşkil də üzrə izin istəyir. Söylə gəlsin. Nə istərsən, qoca? Paşam, Mahmud. Düz ye. İzninizə paşam, qərib. Paşam, düz 7 ildir ki, qərib tərk vətən olubdur. Onun gözü yolda qalanı var, paşam. Atası da indi qızı özgəsinə ərə verir. Deyirəm, izin verəydiniz aşıq qəribə gedəydi, yoxsa nakam olarlar, paşam. Xidmətlərinə görə 40 kisə qızıl verin. Çox sağ ol, paşa. Çox sağ ol, paşa. Thank you.
Bugün de oğlumdan bir haber yoktur. Sesi gelen kimse? Deyir qərib, getmək lazımdır. Onu başqasına elə. Gedək qərib. Vədi qurbaqla gəldim, səndən durmadanım sazım. Eşqimlə bağımı dağdım, səndən durma mən sazım. Borcosun ay, borcosun ay, borcosun ay.
Thank you.